YouTube kanalımızın dəyərli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Zabrat Məhəmmədli yolunda magistral yola yaxın kupçalı 2 mərtəbəli çox gözəl həyət evi satışa çıxıb. Əsl dosta qardaşa qismət olası evdir. Şəxsi özü üçün tikilib. 4 sot yarımda inşa olunub, 8 daş kürsülü qoşadaşla tikilib. Üç yerdə monolit var. Həyətdə əlavə santral qovşaq da inşa olunur. Padvalı hündürdür, rahat istifadə eləmək olur. Evin arxa hissəsində də həyəti var. Qiymət videonun aşağı hissəsində qeyd olunub, real müştərilər üçün indirim olunacaq. Evin arxa hissəsində yerləşən həyəti də təqdim edeyim. Bar verən meyvə ağacları da var. Daxil oluruq evin içərisinə. Polu parketdir. Evə daxil olarkən sağ tərəfdə mətbəx yerləşir. Mətbəx hardasa 25 kvadrat olar. Satış zamanı mətbəx mebelindən başqa bəzi mebellər də evdə qalacaq. Telefon xətti, interneti hamısı çəkilib. Birinci mərtəbədə yerləşir böyük qonaq otağı, mətbəx, santar qovşaq və əlavə yataq otağı yerləşir. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 56 kvadratdır. Ardınca 11-in 4,5 olar. Stilistimi kombidi aboyları da gördüğünüz kimi vurulub. Evin tikintisi zamanı keyfiyyətli materiallardan istifadə olunur. Bu yataq otağı 4-ün 3,5 olar. Santar qovşağı çox böyükdür. Həm də istifol. Hər iki mərtəbədə santar qovşağı var. Ölçüləri də eynidir. Bu otaqda lazım olmayan əşyalar yığmaq üçündür. Daxil oluruq ikinci mərtəbəyə. İkinci mərtəbədə 4 yataq otağı, santar qovşaq və balkon yerləşir. İkinci mərtəbədə parket döşənib. İkinci mərtəbənin santar qovşağıdır.
dama çıxmaq üçün pilləkən. Ümumiyyətlə otaqları çox böyükdür. Bu otaqda 4-ün 4.5 olar. Bu otaqda həmçinin 4-ün 4 olar. Nömrələr qeyd olunub videonun aşağı hissəsində. Əlavə sualınız olsa, zəhmət olmasa əlaqə saxlaya bilərsiniz. Bu otaqda 5-in 4.5 olar. Bu otaqda həmçinin 5-in 4.5 olar. Hər iki tərəfə, həm alan üçün, həm satan üçün Allah çoxlu-çoxlu xeyir versin.